iyul tarixində Gəncədə baş vermiş ixtişaşlarda polis polkovniki İlqar Balakişevi qətlə yetirmiş Rəşad Böyükkişiyev zərərsizləşdirilib. O, dünən axşam hüquq mühafizə orqanlarının keçirdiyi xüsusi əməliyyat nəticəsində öldürülüb. Kanal 13-ün bildirdiyinə görə, bu barədə məlumatı Azadlıq qəzetinin baş redaktoru Qənimət Zahid öz Facebook profilində paylaşıb. Jurnalistin bildirdiyinə görə, əməliyyatçıların öldürdüyü şəxs Şəmkirin Morul kəndində gizlənirmiş. Onun yerini müəyyən edən hüquq mühafizə orqanları gecə saat 2 radələrində xüsusi əməliyyat keçirib. Əməliyyat zamanı heç bir polis əməkdaşı xəsarət almayıb. Qeyd edək ki, 10 iyul tarixində Gəncədə baş vermiş ixtişaşlarda İlqar Balakişevlə yanaşı digər polis polkovniki Səməd Abbasov da qətlə yetirilib. Səməd Abbasovu qətlə yetirən şəxs hələ ki həbs olunmayıb. Nəzərinizə çatdıraq ki, Gəncə olayları sosial şəbəkələrdən təşkil olunmuşdu. Bir neçə saxta profil Facebook üzərindən aksiya təyin edərək Gəncənin meri Elmar Vəliyevi güllələyən Yunis Səfərov üçün insanları küçələrə səsləmişdi.